Göyçayda minik avtomobillərinin iştirakı ilə zəncirvari qəza baş verib, 4 maşın toqquşub. Avtomobillər Göyçay-Ucar yolunun 8-ci kilometrliyində Xəlitli kənd ərazisində toqquşub. Göyçay rayon sakinləri 25 yaşlı Şahin Məmmədovun idarə etdiyi VAZ-2106, 24 yaşlı Akşil İsmailovun idarə etdiyi Volkswagen Passat, Nurlan Vəliyevin idarə etdiyi VAZ-2114 markalı minik maşınları və 42 yaşlı Seymur Şirinovun idarə etdiyi Mercedes markalı sərnişin avtomobili toqquşub. Hadisə zamanı Göyçay rayon sakinləri 42 yaşlı Ariz İsmailov ve Nurlan Vəliyev xəsarət alıb. Yaralılar Göyçay rayon mərkəzi xəstəxanasına aparılıb ve ilkin yardım göstərilib. Faktla bağlı Göyçay rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Xaçmazda yük maşını 55 yaşlı qadını vuraraq öldürüb. Qəza rayonun Atatürk küçəsində qeydə alınıb. Xaçmaz rayon sakini Əli Bəşirova məxsus yük maşını xanım Ələnur qızı Ələskərovanı vurub. Qadın aldığı xəsarətlərdən hadisə yerində keçinib. Faktla bağlı Xaçmaz rayon polis şöbəsində araşdırmalar davam etdirilir.